Sumqayıtda vəzifəli şəxs cərimələnib. Sumqayıt şəhəri Nəsimi adına Mədəniyyət və İstirahət Parkına yaxın ərazidə ağacların kəsilməsi ilə bağlı Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinə daxil olan şikayət yenidən araşdırılıb. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyi məlumat yayıb. Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəsmisi Bəhruz Məmmədov bildirib ki, sözü gedən əraziyə keçirilən baxış zamanı ərazinin dəmir lövhələrlə hasarı alındığını və Flim MTK MMC tərəfindən tikinti işlərinin aparıldığı, lakin ağac kəsintisi faktının olmadığı müəyyənləşib. Ərazinin əvvəlki illərdəki kosmik görüntüləri müqayisə olunub və tikinti aparılan yerdə yaşılıqların olmadığı müəyyən edilib. Məhəmmədov qeyd edib ki, aparılan araşdırma zamanı yaşayış obyektinin tikintisinin Dövlət Ekoloji Ekspertiza Agentliyinin müsbət rəyi olmadan aparıldığı aşkar edilib. Faktla bağlı MMC-nin məsul şəxsi Vüqar Səmədov barəsində protokol tərtib edilib və o, vəzifəli şəxs qismində 3500 manat məbləğində cərimə olunub. Ətrafdakı ağacların qorunub saxlanılması və tikinti ekoloji ekspertiza rəyinin alınması məqsədi ilə şirkət rəhbərliyinə məcburi göstəriş verilib.